Real TV Gürcistan'da keçirilən parlament seçkilərindən Tiflis şəhərindən xəbər verir. Biz hazırda Gürcü Arzusu partiyasının mənzil qərargahındayıq və burada bir qədər öncə Gürcistanın baş naziri Kabakidzenin mətbuatı açıqlaması oldu. Eləcə də bir sıra jurnalistlerin sualları cevaplandırıldı, istər demək dövlət mediası, istər müxalifət mediası və Azərbaycandan da Real Televiziyası yeganə televiziya olaraq bu seçkiləri işıqlandıran bir kanal kimi sual ünvanladı Gürcistanın baş nazirinə və baş nazir Kabakidze sualımızı cevaplandırdı. Sualımız da məhz yaxın 4 ilin qələbədən sonra bizi irəlidə gözləyən 4 ilin Azərbaycan üçün hansı nələri vəd edəcək. Eləcə də Gürcistanda yaşayan Azərbaycanlılarla bağlı sosial iqtisadi proqramların həyata keçirilməsinə dair oldu. Artıq Mərkəzi Seçki Komissiyası ilkin səs vermənin nəticələrindən də irəli gedib. Yəni, qeyd etməliyik ki, artıq Mərkəzi Seçki Komissiyası bir qədər əvvəl Komissiyanın mətbuat katibi, deməli, Natya Yasselyani artıq mətbuata açıqlama verdi və bildirdi ki, 54%-dən yuxarı səs çoxluğu ilə ölkənin 99% seçki məntəqəsini əhatə edən bir rəqəmə çıxmışıq. Gürcü arzusu öndədir. İkinci yerdə, deməli, dəyişikliklər naminə hərəkat. Üçüncü yerdə isə, deməli, birlik, deməli, milli fəaliyyət partiyası öndədir. Yəni, rəqəmlər ondan xəbər verir ki, məhz Gürcü Arzusu partiyası 54% səs toplamaqla öz rəqiblərini geridə qoydu. Axşam saatlarında Gürcistanda, yəni Tiflis şəhərində hər hansı insident yaşanmayıb. Bu barədə Gürcistan Daxili İşlər Nazirliyi məlumat verib. Məlumatda da qeyd olunur ki, hər hansı insident qarşı durma yaxud ictimai sayışı pozmağa cəhd edən qüvvələrə rast gəlinməyib, bu cür hallara rast gəlinməyib və səslərin sayılması tam olaraq təbii ki, bugün də davam edir. Mərkəzi Seçki Komissiyası hər 2 saatdan bir mətbuata açıqlama verir və biz də Real komandası olaraq Tiflisdən Gürcistanda keçirilən parlament seçkilərindən son xəbərlər çatdırmaqda davam edirik. Bizim şəhrimizə gəldikdə isə Gürcistan xalqı əslində dünən öz iradəsini ortaya qoydu və müharibəyə deyil, sülhə, inkişafa, öz dini dəyərlərinə, öz təhlükəsizliyinə səs verdi və şübhəsiz ki, Gürcistanda baş verən proseslər regionun bir ölkəsi olaraq Azərbaycan üçün də çox vacibdir. Məhz bu səbəbdən də biz məhz burada, yəni Gürcistanda keçirilən parlament seçkilərinə son dərəcə həssaslıqla yanaşırıq və bu seçkilərin məhz region üçün vacib əhəmiyyət daşıdığını bildiririk. Kamran Qasımov, Elxan Hüseynov, Real TV, Tiflis.